Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Ermənistanla danışıqların formatı dəyişdirilə bilməz. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev cümə axşamı dünyanın yeni xarici siyasəti mövzusunda 7-ci Qlobal Bakı forumunun açılışında çıxış edərkən bildirib. O qeyd edib ki, beynəlxalq təşkilatların nümayəndələri bununla bağlı müvafiq qərar veriblər. Danışıqlar formatının dəyişdirilməsinin qeyri-mümkünlüyü barədə bu yaxınlarda ATƏT-in Minsk qrupunun həmsədrləri, buna qədərsə Avropa İttifaqının yüksək vəzifəli nümayəndələri bəyanat veriblər deyə o bildirib. Bu il yanvarın 1-nə Azərbaycanın xarici dövlət borcu 8.927,1 milyon ABŞ dolları təşkil edib. Maliyyə Nazirliyinə istinadla xəbər verilir ki, bu, ötən il yanvarın 1-i ilə müqayisədə 5% azdır. 2018-ci ildə xarici dövlət borcunun ümumi daxili məhsula nisbəti isə 22,8%-dən 19%-ə düşüb. Xarici dövlət borcu beynəlxalq maliyyə institutlarından infrastruktur layihələri və maliyyələşdirmə proqramları üçün cəlb edilmiş kreditlərdən, həmçinin beynəlxalq maliyyə bazarında yerləşdirilmiş qiymətli kağızlardan ibarətdir. Azərbaycan hökuməti insan haqlarını pozan rəsmilərin əksəriyyətini nə təqib edir, nə də cəzalandırır. Cəzasızlıq problem olaraq qalır. Bu haqda Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin dünya ölkələrində insan hüquqlarının vəziyyətinə dair illik hesabatının Azərbaycanla bağlı hissəsində qeyd edilir. Çərşənbə günü Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin 2018-ci ildə dünya ölkələrinin insan haqlarına və fundamental azadlıqlara münasibətini dəyərləndirən hesabatı açıqlanıb. Hesabatı təqdim edən dövlət katibi Mike Pompeo Amerika Birləşmiş Ştatlarının xarici dövlətlərlə münasibətlərinin əsasında insan haqlarının mühüm yer aldığını vurğulayıb. Hesabatın Azərbaycana aid 40 səhifəlik hissəsində bu, Cənubi Qafqaz ölkəsində baş verən hüquq pozuntuları ətraflı şəkildə təsvir edilir. Azərbaycanda arbitrar qətillərin və işgəncə hallarının geniş hal aldığını vurğulayan hesabatda bildirilir ki, 2018-ci ilin sentyabr ayında Teymur Axundov Qazaq polis idarəsində sorğu-suala çəkildikdən sonra vəfat edib. Onun ailəsi Axundovun ölümünə polis tərəfindən yetirilən fiziki təzyiqlərin səbəb olduğunu bildirib. Parlamentdə Nazirlər Kabinetinin 2018-ci ildə fəaliyyəti haqqında hesabatı dinləniləcək. Sabah Milli Məclisin növbəti plenar iclası keçiriləcək. İclasın gündəliyinə bir məsələ daxil edilib. İclasda Nazirlər Kabinetinin 2018-ci il fəaliyyəti haqqında hesabatı dinləniləcək. Hesabatı Baş nazir Novruz Məmmədov təqdim edəcək. Bu, Novruz Məmmədovun baş nazir kimi ilk hesabatı olacaq.